Dəyərli izləyicilərim, növbəti mənzilimizdə sizləri salamlayıram. Bu mənzilimizdə yerləşir. Bundan əvvəlki növbəti eyni binadır. Bina MTK tam olaraq bağçalı evlər gedir bura həqiqətən. Bağçalı evlər yaşayış kompleksinin tam olaraq 17 mərtəbəli binanın 16-cı mərtəbəsində qanuni olaraq 2 otaqdan ibarət olan 86 kvadrat ümumi sahəsi olan təmirli mənzilimizdəyəm. Gördüyünüz kimi bura mənzilimizin giriş hol hissəsidir. Güzgülərə bayılıram. Yenə qarşıda həmən girəcəkdə mənim güzgü qarşılayır. Buradan sizə incə bir detalı göstərmək istəyirəm. Baxın, bütün idarə etmə sistemini bu güzgünün altında gizlədiblər. Çox qəşəngdir, gözə batmır. Qəşəng bir ideyadır həqiqətən. İndi bunu qırmasam yaxşıdır, qırmayacaq inşallah. Sür, bağladım. Dəyərli izləyicilərim, gördüyünüz kimi giriş xol sizə də tam mərmər qranitlə döşənilib, sadə rəngli mərmər qranit döşənilib, isti fonla tam təchiz olunub, belə qəşəng, geniş bir dolab yığılıb. Onu da nəzərdə çatırım ki, bu dolabları görürsünüz də, yəni bərk ağaçlar yığılma materiallarla yığılıb, tam təchiz olunub, quraşdırılıb, çox qəşəng, keyfiyyətli materialdır. Bu qarşıda, dən qapılara baxın, ümumi sanitar qovşaq sanüzəlimiz. Gördüyünüz kimi üçlü şəkildə yığılma, güzgü, dekorfason, qəşəng belə kreativli hamam. Burada da sanki uşağımız tam olaraq yerdə mərmər qranit fason örtülüb döşənilib. Və dəyərli izləyicilərim, gəlin. Bu detallar silədi ki, bayılıram belə detallara. Görürsünüz, ikinci dəfə növbəti dəfə qarşıma çıxdı. Burada da digər mənzilimiz olduğu kimi bir dənə bunu göstərək. Dəyərli izləyicilərim, baxırsınız da, keyfiniz yaxşı oldu. Qəşəng rəngli tərəfini görürsünüz. Keyfiniz biraz solğun oldu, solğun rəngli oldu görürsünüz. Görürsünüz, hər bir şey düşünüb, yəni nə deyim, dörd-dördlük bir mənzildir həqiqətən. Gördüyünüz kimi burada da qəşəng sünkularından yığılıb, burada yataq otağım. Yatağın tam baş ucunda, burada qəşəng, burada belə gizli işıqlar mövcudur, buradan yaxından göstərək, bu da görünür. Qəşəng belə içərdən yenə işıqlı yığılma dolab, geniş dolab, burada tam qarşıda da bir dənə güzgüsü var. Və dəyərli izləyicilərim, tabloya bir dənə baxın, sevirəm də öyle izlədiyi tabloları. Kondisioner sistemi quraşdırılıb, tam hazır vəziyyətdədir, isli sistem tam hazır vəziyyətdədir, dənə bu baxışan çıxılığa baxın. Bunun gələcəkdə örtülmə qarşısının bağlanma ehtimalı yoxdur yəni. Bax. Gəlin mənim dəyərli izləyicilərim. Və dəyərli izləyicilərim, bu da mənzilimizin qonaq otağı hissəsi. Bilirsiniz necə, detallar var da, yəni tablolara bir dən fikir verin, tablolara. Belə sadə tablo deyib keçməyin, həqiqətən çox qəşəng, yüksək qiymətlə alınan tablolardır. Yenə belə qəşəng yuvardan yığılma, sadə, sağ, son. Belə, burada da, baxın, belə geniş yer tutan dolablar yox. Belə qəşəng, işıqlı, sadə yığılma dolablar. Qəşəng, rahatlıqla buradan istifadə edəcəyiniz bir yerdir. Buradan qəşəng TV stand quraşdırılıb, buradan qəşəng televizor yığırsınız. Belə, yenə kondisioner sistemləri quraşdırılıb, tam hazır vəziyyətdədir, mərkəzli sistem olsun, qarşısında açılığı burada da özünü göstərir. Və buradan qapalı eyvana giriş-çıxış mövcuddur. Mən sizə o tərəfdən onu göstərəcəm, oradan da var, onu da sizə göstərəcəm. Gəlin gedik. Mətbəxə bir dənə baxın, mətbəxə bir dənə baxın, baxın mətbəxə. İstəyirəm ki, özüm alım, özüm yaşayım. Nə deyim? İnşallah tezliklə kimin belə xəyalında tutduğu mənzildirsə, onun da qismət olsun. Gördüyünüz kimi, mətbəx mebeli də çox qəşəng rənglərlə yığılıb. Yəni, tam belə göy deyil, mavi deyil, elə qəşəng bir rəng qarşımıdır ki, adam baxdıqca deyir, baxın, bütün qaz peşi sistemləri hamısı quraşdırılıb, tam hazır vəziyyətdədir. Gördüyünüz kimi, xofqa bu. Paltaryan, qabiyan, soyuducu sistemi hamısı alınıb, quraşdırılıb. Siz üçün mətbəxə heç nə eləməyəcəksiniz. Bir dənə qab-qacağı götürüb gələcək xanımlarınız. Oturacaqsınız burada sizin. Bu qədər. Və bura, gördüyünüz kimi döşəmə sizdə tam mərmər qranitlə döşənilib, istifonla tam təchiz olunub. Buradan da qəşəng qapalı eyvan mövcuddur. Mən sizə qonaq otağından göstərdiyim o qapalı eyvanı. Buradan da giriş-çıxış var. Bunu da göstərə bilən yaxından.
Və dəyərli izləyicilərim, bunun növbəti təqdimatımın da sonuna gəldim. Bizi izləməyi unutmayın. Bütün sosial şəbəkələrdə TikTok, Instagram, Facebook, hər yerdə biz varıq, hər yerdə bizi izləyin. Daşınmaz əmlakınızın, obyektlərinizin alqı-satqısının təqdimatını bizlərə etibar edin ki, sonda xidmətdən tam razı qalasınız. Gələn görüşlərimizə də sizlərlə sağollaşıram. Bizi izləməyi unutmayın. Növbət təqdimatlarımızı həqiqətən dörd gözlə gözləyin. Sizinlə sağollaşıram. Gələn görüşlərimizə dək.